Şahdağ Turizm Mərkəzində 10 kilometrlik yeni xizək yolu salınır. Yay mövsümünə hazırlıq çərçivəsində ərazidə və otellərdə mövcud infrastruktur təkmilləşdirilməsi, yenidən qurma və bərpa işləri aparılıb, kanat xətləri, əyləncə növləri və atraksiyonlar texniki baxışdan keçirilib və tam istifadəyə hazır vəziyyətə gətirilib. Yay turizminin açıq elan edilməsi ilə bağlı ətraflı məlumatları əməkdaşımız Çinarə Qambayeva çatdıracaq. Çinarə, sizi eşidirik. Bəli, iyun ayının 15-dən etibarən artıq ölkə üzrə yay mövsümünə start verilir. Yay mövsümü dedikdə istirahət nəzərdə tutulur. İstirahət dedikdə isə regionlar yada düşür. Bugün isə biz Şahdağdayıq. Şahdağ adətən qış mövsümü ilə, qış turizmi ilə məşhur olsa da, yay mövsümündə də kifayət qədər burada əyləncə növləri və atraksiyonlar mövcuddur. Qeyd etmək istəyirəm ki, burada 5 otel və 30-a yaxın ictimai iaşə obyektləri fəaliyyət göstərir. 40 yay və qış mövsümləri üzrə isə 40-a yaxın əyləncə növləri və atraksiyonlar fəaliyyət göstərir. 15 kanat xətti var və 32 yamac sayıdır. Hər yamacın uzunluğu isə təxminən 35 kilometrə yaxındır. Bəli, qışda maraqlı olduğu kimi yayda da ki, bura kifayət qədər maraqlıdır. Biz gəldiyimiz zaman yolda gördüyümüz atraksiyonlardan saymaq istəyirəm sizə. Atıcılıq var idi burada, kvadrotsikllar var, yay mövsümünə aid atraksiyonlardır. Qış mövsümündə fəaliyyət göstərən kanatlar da var ki, yay mövsümündə də burada kifayət qədər gözəl təbiəti seyr etmək olar. Yay mövsümündə də fəaliyyət göstərəcək bu kanatlar. Eyni zamanda zipline və əlavə olaraq paraşutla tullanma da var və gördüyünüz kimi kifayət qədər turistlər də var. Ölkə xaricindən olan turistlərimiz də var. Bizim regionların inkişafına töhfə verirlər və bizim buradan Şahdağdan çatdıracaqlarımız bunlar idi. Buyurun, yenidən söz sizdədir. Təşəkkür edirik ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Çinarə Qambayeva idi. Kürdəmir rayon prokuraturu